Yarı yağışmasına hoş geldiniz. Hoş geldik. Deməli yeni yağışa hazırsınız? Bəli. Şamxalla başlayaq. Almanya. Almanya A. Avstraliya. Avstraliya A. Arktika. Arktika A. Amerika. Amerika A. Avropa. Avropa A. Antalya. Antalya A. Yaxın gəl, yaxın gəl, yaxın gəl. A. Ağcabədi. Ağcabədi İ. İran. İran N. Yaxın gəl. Yadından çıxdı. Yaxşı yazan alkışlaya. N. Niger. Niger. R. Roma. Roma. A. Yaxın gəl. A hərfiyle. A. Azərbaycan. Azərbaycan. N. Uşaqlar biraz yaxına gəlin. Arxada sıxlıq olmasın. Naftalan. Azərbaycan. N. Naftalan. N. Naxçıvan. N. Neftçala. A. Ağdam. M. Yaxın gəlin. Yaxın gəl. M. Maştağa. Maştağa. A. Argentina. Argentina. A. Argentina. Asya. Asya. A. Abş. Abş. Şuşa. A. Amerika. Amerika. İşlənmişdi uşaqlar. Bəli. Yaxşı. Alqışlar indi yola salaq. Azimut. Azimut. Afərin. T. Türkiyə. Ə. Yaxın gəl. Ərəbistan. Ərəbistan. N. Nigeriya. Nigeriya. A. Nigeriya. Niger ayrı. Niger ayrı. Nigeriya ayrı. Adana. Adana. A. A. Ağdərə. Ağdərə. Ə. Ağdərə. Ə. Ədəy. O məşhur. Onu işləmişdilər. Dövdənə alışanı yola salaq. Ə. Ərdəbil. Ərdəbil. L. L. Sayırıq uşaqlar. 3, 2, 1, 0. L hərfi ilə. Mən Liviya. Liviya. Afərin. Liviya. A. Ameriko Vespucci. İ. İraq. İraq. Q. Q. Aha, aha. Grenlandiya. Bəli, A. Amasya. Amasya, A. Aras. Aras, Z. Z, Z, Zelandiya. Zelandiya, A. Amerika birləşmiş ştatlar. ABŞ deyilmişdi, uşaqlar. Eyni mənanı verir, alqışlarla yola salırıq. Amerigo Vespucci də deyilmişdi, alışlarla yola salırıq. Atropatena, tarixi adı, yeni ad fikirləşirsən, Əkbər getmə. Tarixi yox, çox Ankara, Adana deyilmişdi. Adana deyilmişdi, Ankara deyilmiş. Bu yarışda Adana deyilib, Ankara deyilmiş. Mübahisə eləmirik, A. A. Axstafa. Axstafa, A. Ağrı dağ. Ağrı dağ. Ğ ilə söz yoxdur özündən. Kuba A. Avstraliya. Alqışlar. A. Anadır. Anadır. R. Roma. Roma A. Deyilmişdi. Deyilmişdi. Yaxşı alqışlarla yola salaq. R. R hərfi ilə. Sayırıq. Rusya. Rusya A. Amazon. Amazon N. Aferin Sunay. Nil L. L. Lənkəran. Lənkəran N. Sayırıq. Nefeskop tapdı. P. Aferin. Polşa. Polşa A. Albanya. Albanya A. Amsterdam M. Nə? Albaniya adında dövlət var hal-hazırda. Misir. R. R. Sunay. R. Rostov şəhəri. Bəli. V. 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 Washington. N. Norveç. Norveç. Ç. Çin. N. Niger. Ç.
Çin deyilib, alqışlayaq Əkbər. Nigeriya. Davana alqışlayaq. Nigeriya deyildi, aferin. Nigeriya deyilmişdi, hər ikisi deyildi, sən də alqışlayaq. N. Nil də deyilmişdi, sən də alqışlayaq. N. Elə bir ad deməlisən ki, işlənməsin. Sayırıq. 3, 2, deyilmişdi, bəli, alqışlarla yola salırıq. Norveç də deyilmişdi, alqışlarla yola salırıq. Cəmi 3 nəfər qaldı. Birinci, ikinci və üçüncü yerlər. İlk çıxan üçüncü yer. Nardaran. Nardaran, N. New York. K. Kanada. Kanada, A. Ay. Ay, Y. Yaponiya, A. Yaxın gəlin uşaqlar, yaxın gəlin. Sayırıq. Amasiya deyilmişdi, çox təəssüf. Əkbər səhv çıxdı. İki nəfər. A. Axstafa. Çox təəssüf Suna. Suna ikinci yer. Əlin keçin. Suna ikinci yer. Əkbər üçüncü yer. Səma isə birinci yer. Səhər üçün alqışlayaq. Və sinfimizi alqışlayaq uşaqlar.